Show var verilişinin yeni formatının bu gün qonağı məşhur müğənnidir, blogger və sevilən gənc Ayaz Babayev. Elina <laughs> qədər sənə belə təqdim eləyiblər Ayaz. Özün nə eləmisən? <laughs> <laughs> Necəsən? Necəisən Elina? Necə... Mən həm əla, həm də əla. <laughs> nə deməyəcəyəm? Əlayam ona görə ki, yəni e, səni görmüşəm bu gözəl heyətlə çəkiliş eləyirik, həm də əlayam ki, uşaqlarla yarışacağam bu gün. Nə yaxşı. Ümumiyyətlə məktəb ab havası. Mən belə... xatırlayıram o illərdən. Oxuyan uşaq olmuşam, məktəbi 10 ildir bitirmişəm, məxbəğ 25 yaşım, yok, 26. Bu ili saymıram, yaşamadım mən 25 yaşımda. <laughs> <laughs> Yox. E? Gül <laughs> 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 ki mən yaşamadım, saymıram da bu ili. Ona görə 25. Amma belə düşünəndə məktəbi çox sevirdim. Burdan bütün müəllimlərimi salamlayıram, e, dostlarımı, şagird dostlarımı sinif yoldaşları salamlıq. <laughs> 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 Bəylə gəlir ki, yəni e, yaxşı yarış olacaq. Amma ən pis e, vəziyyət odur ki, sən utsan da e, linçiyə bilərsən, udursan da. Ona görə də yəni ehtiyatlı və diqqətli olmaq lazımdır sən bu yarışda. Sən hazırsan ümumiyyətlə? Mən hər zaman hazıram. Bəs sevdiyin müəllim kim olub məktəbdə? Sevdiyim müəllim, hamısını çox sevmişəm. Yəni həqiqətən bugünkü gün belə 10 il keçib bütün müəllimlərimizlə, sinif yoldaşlarımızla qrupumuz var, yazışırıq. Hamısını çox sevirəm. Lap <laughs> yaxşı. Mənim sinif yoldaşlarım gözünüzdə su verin cəmatin qrupu var. Biz başlayırıq və 1-ci sinif. Bəlkə də ayaz üçün biraz çətin olacaq çünki 1-ci sinifin sayı gəlir və 1-ci sinif ümumiyyətlə məktəbdə abu hava. Bax birinci dəfə gəldiyin məktəbə ağlıyırdın, amma düzündü. Yox. Neytral oldum. Əslində mən 4 yaşında getmişəm məktəbə qardaşımla birlikdə bilm deyənə. Sinif tam 92-ci il idi, mən 94-dürəm. Hamdan qorxa-qorxa, gizdənə gizdənə. Təqribən bu 20 il qabağındır. Mənenə gəlir ki, Ofelə məni udmalıdır. <laughs> hə, yeri gəlmişkən Ofelə 1-ci sinifin şagirdidir və Ayaz da vaxtilə məktəbdə rekord vurub, ən bir, ən balaca 1-ci sinif şagirdi olub. Ofelə, sən necəsən? Yaxşiyam. Yaxşısan? Ha mən görürəm, Mə, gözlərindən isə onunur ki, bu gün Ayazı məhf etməyə hazırsan, düzdürmü? Hə? Ha? Onda <laughs> yaxşı. Keçək əsas məsələyə. Ofelə də həyəcanlıdır biraz. Suallarımıza gəlin, çevirək, çevirək suallarımızı. Əla və 1-ci sinif ana dili fəndi hərflərdən söz düzəldin a şı m i k ç i a n ı l Baxı, indi mən bir söz deyim. Mən bunu yazdım. Artıq yazacaqlar, tutmadı 1-ci sinif oldu. Yazmasam var, da. Yox, yox, yazacaqlar. Yoy, yoy, yazacaqlar. <gülüyor> <gülüyor> yazacaqlar deyil, o yazacaqlar. <gülüyor> <gülüyor> Amma mən Afeli udustamda yazdığlər ki, buna basıb satsız. <laughs> mən nağayır. Gəlin belə eləyək də, gəlin düzgünlüyü qoruyaq və Ayaz əgər bilirsə, Ayaz yazır, Ofel əgər bilirsə, Ofel yazır. O fel bu hansı hərfdir? A. O hansı hərfdir? Ş. Bu? M. İndi bundan söz düzəltmək olar? Hə. Ay, sağ. So, O yazıyas. Sən də yaz zəhmət olmasa. Ayaz elə bir mən ma, birinci sinif müəllimiyəm. Aha, oh, çox tez yazırsan. Nə yazım? Nə yazasan? Bax bundan söz düzəltməlisən. Adətən digər evdə işıqlar olmayanda nəyi yandırırıq biz? Şırıq. Yox, işıq oburunda da, yəni söndür işıqlar. Nə yaz nə yazırıq onda biz? Of elə yaxşı, gəl belə eləyək. Əgər sən indi siz, bizim üçün yaxşı bir dənə şeir desən, Biz sənə bir bal verəcəyik. Yaxşı şeir deyə biləcəksən bizə. Onda gəl dinlə şeiri eşidək. Gəl, dinləyək dərsa gedən bir uşaq çıxdı bucun üstə qoçaq sürüşdü birdən birə dəydi üzüzdə yerə uşaq durub neynədi buza belə söylədi ay bu sən nə yamansan adam yığansan az qalıb ömrüm səni yaz gələr artar qəmi əlib suya dönərsən axıb çaya gedərsən mən bunu adətən avtobus sürücülərinə deyirəm <laughs> ki pis yerdə saxlayanda təşəkkür edirik ofeliyaya da bir bal veririk Əvəz sənin cavablarını gəlişidək. 1-ci cavab? Utaram oxumağa. Oxu. Utaram. 2-ci? Keçi. Keçi. 3-cü? İla. Ayaz da Ofelya kimi bir bal qazandı. 2-ci sinif və 2-ci sinifdə Məs Ayaz Babayevdan bərabər bu gün Məhəmməd yarışır. Məhəmməd, necəsən? Yaxşı. Yaxşısan? Bəli. Hə, nə ilə gəlmisən? Nə hazır AMSan bu gün bizim üçün? Şair. Şeir deyəcəyi. Mhm. Ayəs. Baxaq görək. Başla. Şəhidlər, şəhidlər günəş kimi nur şəllər hər zaman. Şəhidlər gedən yolu bağlaya bilməz tufan. Şəhidlər el yolunda canını verib qurban. Şəhidlər qanları ilə boyayıblar torpağı. Şəhidlər zirvələrə qaldırıblar bayrağı. Sağ ol. Bravo. Bravo. Çək tapmaq. Çətindi və həqiqətən də insan biz qədəllənir və bu şeirə görə sənə təşəkkür edirik biz. Beləliklə ə, ikinci sual və həyat bilgisi. Ayəs, həyatı nə qədər yaxşı bilirsən? Nə bilməyim vallahi, hərdan elə biram yaxşı bilirəm. Bir də görəm nə səhət sürpriz çıxartıb görə bilərik. Onda gəlin vərəqləri çövürün, zəhmət olmasa. Çəvirin vərəqləri və ikinci sualın şəkilləri də var. Yerüstü keçid və yeraltı keçid nişanlarını göstərin. Vaxt getdi. Sən də yaza bilərsən, Məhəmməd. Ayas artıq bitirirsən də, test bitir. Hazırsan, Məhəmməd? Cavab ver məyə. Aha. Onda yeraltı və yerüstü keçidlər hansıdır? Bax, birinci şəkildə nə qeyd olunub? Yerüstü keçid. Aşağıdakı? Yeraltı keçid. Sən də? Görünür. Düz yazmışa bilir. Yer altı. Bravo. Hər ikiniz bir bal qazanırsınız. Məhəmmədə xüsusi alqışlayaq. Nə qədər həyəcanlı olsa da gəlib bizimlə bərabər iştirak etdi. Çox sağ ol Məhəmməd. Ayaz 3-cü sinifə keçdi biz və 3-cü sinifdə sən ümiyyətlə adətən nə, məşğ... nə ilə məşğul idin? İdmana gedirdinmi, getmirdin? Yadıma gəlmir ki o. 17 il qabaq. Amma səninlə mübarizəni hazırda Ayşu aparır. Ayşunu gəlin alqışdıyaq dostlar. Ayşu, necəsən? Xarışo. Yaxşısan? Hə. Ayşu, sən nə ilə məşğulsan axı də vaxtında? Yəni nə ilə məşğulsan? Hansı idmana gedirsən və s. Hı? Gimnastikə gimnastikə gedirsən. Əla. Yaxşı, gimnastikada nə göstərə bilərsən bizə? Nəsə edə bilərsən bizim üçün? Aha. Onda gəlin Aysunu ay alqışlayaq, çünki Aysun bizim üçün hal-hazırda gimnastik bir hərəkət göstərəcək. 1 Bravo! Qədim zamanda insan bəzək əşyaları vardı. Kimyavi materiallardan düzəldirdilər. Qədim zamandan insan bəzək əşyaları ovanmış heyvanların dişindən, mərcandan, dildən hazırlayırdı, yoxsa qədim zamanda insanlar bəzək əşyaları düzəltmək üçün qiymətli daşlardan istifadə edirdi. Bax bu variantlardan biri düzgün variantdır. İndi siz qeyd edin, biz oxuyaq. Yaxşı? OK. Vaxt verirəm fikirləşmək üçün. Qızıl brilliant parmaqlarındadır səhərdən. Hə, demək Deməli, hə, sən qeyd etdin. Aysun hazırda cavabını bildirəcək. Hansı variant? Aysun 1, 2, 3. 2. İki. 2-ni seçirsən. Təbii ki, düzgün cavab 2 idi. Qədim zamanlarda insanlar ovlanmış heyvanların dərisindən, dişindən, mərcandan, gildən bəzək əşyalar düzəldirdilər və Aysun və Ayaz 1 bal qazandı. Məryam isə əlini qaldıraraq 4-cü sinifin şərəfini qorumaq istəyir və ona görə elə Məryam Ayaz və 4-cü sinifin sualına cavab verəcək. Məryam necəsən? Yaxşısan. Yaxşısan? Hə, sən nə ilə məşğulsan adətən? Bax. Maraqlı nə edirsən? Nə topuyursan? Hobbin var ümidlə? Bəli. Nə hobbisidir? Gimnastika və rəssamlıq. Aa, yəni rəsm çəkirsən, bir də ki gimnastika ilə məşğulsan gözümüzə su verəy. E, o vaxt heç bizdə belə şeylər yox idi. Məryam, <laughs> bəs yaxşı, informatika ilə necə? Dostuq eləyirsiz uşaqlar? Yəni həyatımız olduqca. Yaxşı. Okay. <laughs> Keçək informatikaya. 4-ci sinif və informatika haqqında sual. Bunlardan hansı kompüterin təməl, əsas qurğusu deyil? Monitor, klaviatura, prosessor yoxsa printer? Ayaz cavab verib. Məryan fikirləşir və Məryan, Mhm. Mm Beləliklə cavabı deyəsən, zəhmət olmasın. Printer. Printer. Okay, öz belələrlə var, printer deyir. Hə, <laughs> yəni səndə cavab nədir? Printer. Printer. Hər iki iştirakçı bir bal qazandı. Bravo! 5-ci sinif və 5-ci sinifdə Kamalla bərabər Ayazdır. Və Ayaz ümumiyyətlə Kamal tanıış oğundur bir-birinizlə. Kamal nə ilə məşğulsan sən adətən? Mən 3 il idmanla məşğul olmuşam basketbolla. Mhm. Ona görə boyu belə tez çıxır. Az qala bir-birindən sonra mənə çatacaqsan. Kamal, görüm ümumiyyətlə hansı fəni daha çox bəyənirsən? 5-ci sinif daha çox dərslərdir, daha çətindir. Mən çox riyaziyyatı bəyənirəm. Azərbaycan dilini bəyənirəm. Qalmayım bütün fənləri bəyənirəm. Başəndə. Mən mütləq fənləri həmişə sevirmişəm. İnşallah riyaziyyat də. Mühəndislərin <laughs> <laughs> çoxu həmişə humanitarı seçir. Gəlin verə eləyək. Elə 5-ci sinif sən dediyin kimi riyaziyyat fənlidir. Ya Hafsə. Təbrik edirəm Cəmal. Çevirin vərəqləri zəhmət olmasa. Gəlin Sualla tanış olaq. Konsertə gələn tamaşaçılar arasında sənin başıva gəlsin. 14-18 yaşlı gənclərin sayı qalan tamaşaçıların sayından 3 dəfə çox idi. Konsertdə cəmi 480 tamaşaçı varsa, onlardan neçə nəfəri 14-18 yaşlı gənc idi? Kamal özü də analiz edir sualı. Ayaz artıq nə sə yazır? Ana Ay Ayaz biletin pullarını desəsə ayrırsa. <laughs> Qeyd elə orada görək neçə nəfər? Mhm. Mm gəlin cavabları qəbul edək. Sən nə yazdın? Bilmirəm, yazdım. <laughs> 320. Səndə cavab nədir? 360. Təbii ki, cavab 360 idi Ayaz. Nədir? Riyaziyyat oxumamışam. Eyb yoxdur, olur. Bəli, dostlar, 6-cı sinif və 6-cı sinifdə səninlə mübarizəyə Ayşa qoşulur. Ayşa, sən də əl ilə hamuya. Necəsən? Yaxşım. Yaxşısan? Hazırsan Ayaz əmini bu gün darmadağın etmək öz biliklərinlə? Hə? Onda da hazırdır. Biri dedim ki, yo, yox. Heç biri demir. Ümumiyyətlə sən nə ilə məşğulsan? Daha çox hansı fəni sevinirsən məktəbdə? Həyat bilgisi. Həyat bilgisi. Aha sən bildik ki riyaz yani, bilgisans biz keçməmişik onu ha keçmişin ya keçməmişik məktəbdə sadəcə adı başqa idi biz mən rus sektorunda oxumuşam bizdə poznaniya mira idi səfələmən ösəməkdə yox idi yana. yox idi eyb yoxdu əsas məsələ 6-cı sinifdə musiqi fənnidir Ay Ay ayşə daha çox kime qovasın ayaz babayevdi düşmədir elin qutlu elnur məddov şair olum yəqin ki ha dördən onu bəyədirsə bəs ayaz babayev On tanımuram. Allah razı olsun. Burası nə? Gözəl. Və bununla <gülüyor> <gülüyor> bununla biz keçili 6-cı sinifin sualıdır. Musiqi. Hansı bəstekar ürəyinin Varşavaya aparılmasını vəsiyyət etmişdi? Beethoven, Chopin yoxsa Shostakovich? Vaxt getdi. Əlinə də vurmadın suala. Məncə cavabı e, burada... bilirsən. Bilirsən. Musiqidən nə bilirsən? Əla. <laughs> Deməli belə. Cavab var. Mhm. Gəl Ayışadan soruşaq cavabı. Ayışa cavabın nədir? Chopin. Okay. Səndə? Chopin. Hər kiniz də düzgün cavab verdiyinizə görə hər ikinizə bir bal verilir. Chopin-in hansı preludiyasını tanıyırsan? Əslində hani yəni ki belə yəni səf kimdir? Spring Waltz. 6 aldı. 7-ci sinif, 7-ci sinifdə Səffa, Ayaz fizikadan cavab verəcək. Səfa, fizikanı yaxşı bilirsən? Ə, bəli. Müəllimən kimdir fizikadan? Günel müəllimə. Necədir? Yaxşı müəllimədir. Bəli. Təbii ki, elə deyəcəksən, çünki 5 almaq istəyirsən. Səndə vəziyyət necədir? <laughs> Mən humanitar fənnə. Məsələn, Azərbaycan tarixini at꼬 qabağıma, xronologiyası ilə tutmuş hər şeyini səhifə. Qaldran döyüşü <laughs> nəçəncə baş verir? <laughs> 10 14 23 avqust. Alqışdırıq Ayaz. Bravo. <laughs> Deməli belə dostlar, fizika fənninə keçirik və Nyuptonun neçə qanunu var? Newtonun neçə qanunu var? Və heç hə, orada nəsə yazmağa ehtiyac yoxdur. Sən deməli, yəni əslində ümumiyyətlə, ə, yenə deyirəm, ə, texniki fənlərlə naram yoxdur. Yəni belə ikinci də körşədə qalıb bilmirəm düz deyə. Yox, 3 deyirəm. Atalar 3-dən deyib deyə. Sən? 3. 3 deyirsən. Düz deyiblər atalar. Bravo. Hər ikiniz də bir bal qazandınız və beləliklə hesab oldu. 7 6. 8-ci sinifdə əli oxuyur və Əli gəlib ki, Ayazla mübarizəyə qoşulsun. Nəhayət ki, Ayaz sənin davarın eşidildi və hə. humanitar bir fəndi. Bəli. <laughs> İ bunu da tapa bilmirsən, Yavuz. Təsadüf elə. Və Əli, sən özündən danış bir az. Sən nə ilə məşğulsan? Mən 8-ci sinifdə oxuyuram, 100 nömrəli məktəb 8-ci sinifdə oxuyuram. E, mən ən çox rəsm çəkməklə məşğul ola. E, evdə boş vaxtlarımda rəsm çəkərək e, həm dəchin rəsm çəkərəm, özümün bəzi duyğularını da ifadə edə bilirəm ən çox ə natır montaj ətlər belə şəkillər hə, çəkmə, kraska ilə işlə, işləyirəm. Bir çox rəsm çəkə bilirəm. Sizin üçün güldən şəkillər də çəkə bilərəm. Nə gözəl. Təşəkkür edirəm. Mən də şəkil çəkə bilərsən. sifariş yes. 10 manat. Hə? Əla. Deyirəm də, ons da biz də elə bu karantin boyu evdə rəsm çəkirdik. Verəliklə 8-ci sinif tarix fənnini və kimi elmin şeyxi advandırırdılar. Nəsrəddin Tusi, Aristotel, İbn Xordadbeh yoxsa İbn Sina? Hı? Əli? Bax məhəş. Hı hı. Qəbuleddiyiniz cavabınızı və beləliklə hər iki cavabı indi biz sizdən eşidəcəyik. Əli, sənin variantın Nəsrəddin Tusi deyirsən. Lovman şair İbn Sina. Əfsəbə bilmərəm tarixdir, asaram özüm. Əli, dəqiqsən cavabında. Bəli. Dəqiqsən. Dedin sən, Dedi, sən Allah, deyən İbn Sina da yox. <laughs> İbn Sinamdır. <laughs> Düzgün cavab İbn Sina idi təbii ki və Ayaz bir bal qazanır. Əli, əfsəvsar olsun alınmadı amma yub yoxdu. Ayxan 9-cu sinifdə oxuyur. Hər vaxtın xeyr Ayxan, necəsən? Yaxşam, çox sağ ol. Yaxşı olasan, nə ilə məşğulsan? Ümid edirəm kim olmaq istəyirsən? Mən, mən yükünsə olmaq istəyirəm. Daha deyən, çoxm gedim də mən də. Əgər <laughs> qulaqlarını görəcəksə, sən kim olmaq istəyirdin məktəbdə? Müğənni deyəcəksən. Mən ölüm <laughs> müğənni olmaq istəyirəm. Həmişə, həmişə. Həmişə. Necə də araba mühendislərindən. Yaxşı baxsan, o bir şeyə. Əgər aradan yaxşısı uduz mənə bu oyunu. Belə bir şeyim var gələcək. 9-cu sinifdə Biz ədəbiyyat haqqında sual verəcəyik. Beləliklə, gəlin vərəqləri açıq. Püstəxan müəllimə. Şəkildə göstərilən şəxs kimdir? Məhəmməd Füzuli, Şah İsmail, Xətai, Xaqani Şirvani, İmadəddin Nəsimi. Aha. Bunu mən belə deyim, Məhəmməd Füzulini bilirəm, o deyil net olaraq. Mhm. Mhm. Ay, yox, Əştirayxan o da yazsın. Ha sağ ol, sən ondan sonra cavabı elə qeyd elə. Mhm, axırda izah edərsən. Uğur. Mhm. Sən də seçdin. Aha. Əla. Cavab verməyə hazırsınız hər ikiniz? Bəli. Gəl səndən başlayaq Ayxan. Şəkli göstərirsən. İmadət Nəsimi. İmadət Nəsimi. OK. Sən Mən düşünürəm Füzuli Nəz bəli bilirəm şahisvanın xətayini ümumiyyətlə fanatiya məgər şəklinə düz vurmusunuzsa o deyil 100% Nəsimi bolu daha simpatikin idi. Ona görə düşünürəm ki bu xəqani şirvani olmalı idi. Yəni şirvani simpatik deyil də yoxsa Nəsimi Rasim Balayevzadə. Xagani Şirvani idi düzgün cavab və Ayaz növbəti balı qazandı. Bravo. Dərsdən qaçmaq üçün ən yaxşı bəhanələr adətən 10-cu sinifdə olur və 10-cu sinifdə bu gün bizimlə bərabər Ümid yarışımıza qoşulur. Ümid, necəsən? Yaxşıyam. Yaxşı ol. Ümid, sən hara hazırlanırsan? Kim olmaq istəyirsən? Mən həkim olmaq istəyirəm. Aha. Həkimə hazırlaşıram, genetika. Genetika, hə, to. Mən getdim, uduzdum. Yox, <laughs> uduzmadın, təbii ki, və səndən soruşum, dərslərdə ən çox nə hansı bəhanələrin var idi? Mən inanırırsan ki, 11-ci sinifdə də ə, çanta aparan şagird olmuşam. İnanmıram. Nəsə <laughs> özümün -də bir də 11-də bir-iki dəfə qaçmışam. Doğrudan. O xalqın uşağı var idi o məni. O sən idin deməli. Yaxşı, keçək coğrafiyaya və coğrafiyadan bu gün belə bir sualımız var. Greenwich meridyanı hansı şəhərdən keçir? Yəni qeyd etmək istəyirsənsə qeyd edin. Bilmirsinizsə, yazın, bilirsinizsə elə bir başa bir başa elə cavabınızı səsləndirə bilərsiniz. Greenwich meridyanı hansı şəhərdən keçir? İmza vahtını elə bir oxuyun. Yox, o bahalıdır. Aha. Aha. Umud desən onun dissertatsiyasında yazılıb, çünki burada doğu bəvəli başdır. Umud, gəl səndən eşidək, cavab nədir? Это одноимённый город, город Гримвич находится в Англии. Mhm. Şəhər. Şəhər? Ölkən idi, qardaş. Yox, mən şəhər dedim. Hansı şəhərdən keçir? London. Mhm. Mm Amma yəni ki, hər iki cavabı da qəbul edə bilirik. Çünki Greenwich ə, həqiqətən də London şəhərindən keçir və orada xüsusi bir vilayət var, necə ki, Greenwich adlanır. Qəbul edək hər iki cavabı? Qəbul edək. Alqışdıyaq. Hər iki cavab düzdür. Hətta Greenwichin xüsusi bir elmi ə, mərkəzi də var. Sərf meridiyandan keçir. Ümid, sənə uğurlar. Biz arzu edirik ki, yaxşı bir genetika mütəxəssisi olasan və molekulyar genetika ilə məşğul olasan. Ha, ay dolandı, hansı sualda qaldı? Genetik nə ilə məşğuldur? DNA və genetiklərdə. Aha, DNA-nı. Mən öləndən sonra mənim klonumu yarada bilərsiniz. Ümid, <gülüşmeler> <gülüşmeler> təşəkkür edirəm. Qarabağ Azərbaycandır. Bax, bunu da gördük, ona görə də fərqi yoxdur. Hansı sahədə çalışırsan, əsas odur ki, Azərbaycanı həmişə düzgün təmsil edəsən, düzdürmü? Ümudun, hətta burada əl işləri də var. Biz onu görmək istəyirik, Ümud. Kitabın da var hətta sənin. Aha. Ə bir də nə zəhmət olmasa məlumat ver bu kitab haqqında? Aha, eto my vmeste s mamoy napisali skazku. Eti skazki mama mne rasskazyvala v detstve i my ikh reshili vmeste zapisat' v formate knigi, chtoby drugiye deti tozhe mogli ikh uznat'. Aha, bəs format nədir? Yəni içində nələr var? Aha, icho vnutri yest skazki i moi illyustratsii. Aha, gəli illyustratsiyalara baxaq. Özün çəkmisən? Bəli, baxın, Umudun belə bir xüsusi kitabı var. Ə, satışda varsa ə, hətta biz onu vurğulaya bilərik. Ə, deməli belə Skazichnye priklyucheniya, eee, İvoşkino i Kartoshkin, İkartorşkin, ədəbiyyat. Hə, hə, Bax, ə, dostlar, gördünüz kimi Ümid əməli başda istedaddır və biz onu alqışdıyaq, dostlar, ayas. Gördüyünüz kimi. Əhsən, halal olsun. O, ədəbiyyatda kitab yazırdan yoxsa ancaq? Mən sadəcə deyirəm ki, mənə də halal olsun ki, alimlərlə yarışdırırsınız siz məni. Görürsünüz. <laughs> 11-ci sinif 10-cu sinifdəki hamı hazırlaşır məzun gününə. Nərgizdi bizimlə bərabər. Nərgiz məzun gününə hazırlaşırsan? Bəli, amma mən düşünürəm ki, biz onlayn keçəcəyik, amma inanaram ki, koronavirus bu vaxta gedər quturacaq. Sənin necə deyirlər elə dilindən bunu eşitdi və çox sevindiyi buna əminik. Sən 11-ci sinifdə nə edirdin bax son zəng günündə? Bir də o boyda məktəbdə ağlayıb mən idi. Niyə? <laughs> Təsirlanırdım. Yandı sevinərdin ya, görək ki istəyib götürsən. Ya, mədalibadan itili. <laughs> gəlin onda birbaşa elə keçək sualımıza, çünki bu yaxınlarda biz Şuşa şəhərimizə qovuşduq və elə ona görə də sualımız Şuşa ilə bağlı olacaq. Şuşa qalası hansı xanın hakimiyyəti dövründə inşa edilib? Və hər ikiniz cavab bilirsiniz də? Bəli. Hə. Hə, gəlin elə Nərgizdən başlayıq biz. Hə, Panəxalıxan. Sənin cavabın? Pənahəxanlı Xan təbii ki, eyni zamanda Qarabağ xanlığının əsasını qoymuş insan. Bravo və Nərgiz Ümmetlə səndən soruşum, ə, bu biliklər vacibdir və sən Ümmet kimi olmaq istəyirsən? Ə, mən jurnalist olmaq istəyərdim. Hə, inşallah. Olarsan və hər iki cavab burada ürək döyüntüləri ola bilər. Təbii ki, Pənahəli Xan da alqışladı hər iki iştirakçını və hər iki iştirakçı düzgün cavab verdi. Və beləliklə Bu gün Ayaz Babayev qalib gəldi dostlar. Alqışlayaq Ayazı və o şagirdlərdən bu dəfə daha güclü oldu. Ayaz bu dəfə yox əslində. Təsiratların. <laughs> dərs və suratlarım ümumiyyətlə elmi təhsillə böy öünəm verirəm baxmayaraq gözüm universitet oxumamışam. <laughs> <laughs> yəni əslində oradan insanlarda bir psixologiya var ki, müğənnidirsə bu savatsız olmalıdır. Onun da yəni təbii ki, arxasında duran faktorlar var. Çünki əksərən gördüyümüz efir müğənniləri, yəni ə, tək tükünü çıxmaq şərti ilə əksəriyyəti o qədər savatsızcasına bizim sənəti təqdim ediblər deyənə. Zaten bir də görürsən ki, hər hansısa bir məsələdirsən, ora dialoqqa qoşulursan və ya hər hansısa bir rəy yazırsan, <laughs> həm belə ağz açıq qalacaqam nədən beləsöz. Əslində olan isə burda namdan hamiyə səslənirəm ki, e, müğənnilər e, istər ali savatlısı, istər orta orta təhsillisi, yəni düşünməyin ki, hamısı savatsızdır. Bu gün bunu məncə mən burada sübut da edə bildim. Bax maraq ki, içində çox asan sual da var idi, çətin sual da var idi, amma bir şeyi düşünün ki, mən bunların hamısını ən az 10-15, 20 il qabaq keçdiyim şeylərdir. E, Riyaziyyatdan ümumiyyətlə o fəni sevmirəm, nifrət edirəm, bir sualı tapa bilmədim. Mm -hmm. O da riyaziyyatdır. Orda da yəni anidən həmen həll elədim ki, uşaq məni udbasdı, bu o da utbastı. <laughs> Əsas odur ki, qəlib Sənayaz. Onu demək istəyirəm ki, qurban olum özüm. E? <laughs> Ayaz qəlibdir dostlar, biraz da danışsa bu veliş e, bahvanacaq, çünki mübarizələr gəlir bizə. Buyurun. Yozarət. Ha, bax belə dostlar, bu gün Ayaz və şagirdlər mübarizə apardı, Ayaz qəlib gəldi.